أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم O zaman biz Musa'ya kitap ve hakkı batıldan ayıran furgan verdik ki belki doğru yolla gedəsiz. Biz onun üçün lövhələrdə hər şeydən öyüd nəsihət və hər şeyin təfsilatını yazdıq və dedik, bunları möhkəm tut və xalqına da onun ən yaxşısından yapışmağı əmr et. Mən sizə fasiklərin yurdunu göstərəcəyəm.